240 manat mənə pensiya verir. O 240 manat mənim heç qaz işıq pulum deyir. Heç bir şey elə bir deyil, sülənirik orada burada. Biz gündə. Heç olmasa iki baş bizim, yəni üç evladım var, heç bir işləm. Üçü də şeydə universitet qutarıblar. Bir dənəsində iş tapa bilmirik. Qəbul eləmirlər. Yəni ki, imkanı yox, imkanı yox. Hamısı pulla olan şeylərdir, bizim bu gücümüz çatmır. Dolanmağa ən azı 1000 manat. Ən azı 1000 manat. Əgər normalı yesək, ola bilər bir 500-600 manat çıxar. Yüngül alev, iki nəfərə, üç nəfərə. Bu da normalı da belə genə baxıb ağzın suyu axa-axa. Amma elə belə yesən, elə belə. Yemək üçün də 1000 manat, 1500 manat pul lazım. Söhbət üç başı alədən deyil, bəli. Ancaq elə belə ona bunun satdığını sən ala bilmirsənsə, gücün çatmırsa, bəli, iki baş, üç baş alə bir 500-600 manat elə bir lazım. Ancaq onda xeyrə şəhərə getməyəsən, necə ara getməyəsən, elə oturasan evində. İşte nə də bir yaxşı geyim alıb geyinməyəsən. Bəli. Normalda demək olar ki, 300 manat, 250-300 manat civarında. Bu da yəni normal dolanışıq deyib, sərf eləmir. Yəni dolanmaq olmaz, sətinlik çəkilir. Çünki bunun qaz pulu var, işıq pulu var, su pulu var, digər kommunal xərclər, ümumiyyətlə geyim və yaxud da ki, digər xərclər nəzərdə tutsaq, xeyr, dolanmaq olmur. Normal dolanmaq üçün, normal insan kimi yaşamaq üçün, yəni normalda minimum 1000 manat. Lazımdır ki, yəni normal dolanaq. 300 manat, 400 manat. Una deyir, cürə nə bilim, sən yəni deyim sizə, çıxır da yəni. Elə un özü 50 manatdır, imiş olur. Qalxıb da, hamısı qalxıb. 10 nəfər adam o da biz. Haradasa bir 2000-ə kimi. Hə. 2000-ə kimi pensiyalarımız, qazancımız, hər şeyimiz ancaq ərzadadır. Çünki körpə uşaqlar var, uşaq pulu verilmir uşaqlara. Heç bir dövlət tərəfindən belə deyək-deyəndi söz yox, müharibə şəraitində yaşayırıq. Amma ki, uşaqlara uşaq pulu verilmir, bu da dəstək olunmur da, belə deyək. Hə, yəni, uşaqlara dövlət tərəfindən uşaq pulu verilsə, o da köməkli yolar da. Bu uşağın ərzaqın, uşaqlar hamısı gözəl, gümrah, yaxşı gələcəyin idmançısı, belə əskəri, qüvvəli, qolu qüvvəli əskəri olmadan ötəri. Gərəyindən uşaqları kaloriyalı yeməklərlə yedirdirək. Elə bir ki, 280 manat maaş alıram. Valla elə məktəbə uşağa hazırda 100 manat pul verir. Dolanmaq belə də. Allah umuduna. 2 nəfər 80 manat, 90 manat. Aylıq. Bəli. Güclə çatır. Çətindir. 1 litrlik yağ 5 manat 70 qəpikdir. Mən onunla hara gedim? Öldə hər səhər mən makaron yeyirəm. Bir gün makaron yeyirəm, bir gün çay içirəm, şirin çay eləyirəm. Ondan sonra lazım olan da, lazım olanı eləyirəm. Yumurta yeyirəm. Aylıq ərzağa 700 manat. Həmişə çıxırdı 300 manat, 400 manat. İndi bağlaşdığına görə çıxır 700 manat. Dolanıb isə? Yox, dolanışıq yox. Maaş olmalıdır 600-700 manat ki, mən ailəni dolandıra bilim. Mənim 4 dənə uşağım var, körpə-körpə. Mən ailəni dolandıra bilirəm. 280 manat maaş alıram. O maaşla kim dolana bilər? Aylıq əza, demək olar ki, qazandığımız ancaq əzalatdır. Qazandığımızın arası ilə demək olar ki, 4-də 3 qeydədir, əzalatdır. Çətindir mənə bu, çətindir. 500 manat. Aşağısı 500 manat deyələ. Ödünə. Bütün qiymətlər qalxıb yenə mağazində.